09 yanvar 2024 yıl saat 03:35'te Bakı şehri Hatay rayonu Yusif Seferov küçəsində yerleşen Respublika Perinatal Mərkəzində yangın hadisəsi baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb ediliblər. Globalinfo az məlumat verir ki, bu barədə təbibin rəsmisi Zamirə Adilova xəbər yayıb. Xəbər deyilir ki, yangın söndürmə işləri başa çatıb. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinin briqadaları hadisə yerinə cəlb edilib. Xəstəxananın müvafiq şöbəsində müalicə alanların təhlükəsiz şəkildə təxliyəsi həyata keçirilir. Yeni doğulmuşların, hamilə və zahı qadınların təhlükəsizlik tədbirləri çərçivəsində təbibin tabiliyindəki başqa tibb müəssisələrinə təxliyəsi həyata keçirilir. İndiyədək 50-ə qədər pasiyentin yeni doğulmuş, hamilə və zahı qadın təxliyəsi reallaşıb. Yangın nəticəsində xəsarət alan olmayıb. Bir nəfər, Respublika Perinatal Mərkəzinin mühafizəçisi tüstüdən zəhərlənmə səbəbi ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunub. Ona zəruri tibbi xidmət göstərilir. Təbib rəhbərliyi hadisə yerindədir. Əlavə xəbər veriləcək. Artıq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yangın qısa müddətdə söndürülüb. Globalinfo az məlumat verir ki, bunu APAGE açıqlamasında Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin icraçı direktoru Vüqar Qurbanov bildirib. O əlavə edib ki, hazırda pasiyentlərin təxliyəsi həyata keçirilir, onların böyük hissəsi təbibin tabiliyindəki digər müəssisələrə təxliyə olunub. Bir nəfər əməkdaş zəhərlənmə diagnozu ilə toksikologiya mərkəzinə yerləşdirilib. Təxliyə işləri bitəndən sonra körpələrin son vəziyyəti haqda xəbər veriləcək. Əlavə edək ki, hazırda körpələr mərkəzdən təxliyə olunur.